Qız ana kimi reality şovsunda həyəcan, sevinç davam edir. Ana və qızların yarışdığı bu şovda əsas məqsəd iştirakçıların həftə ərzində hazırladıqları yeməyi tapıb yüksək hal qazanmaqdır. 12 nəfərin 6 komandanın oynadığı yarışda ay ərzində hər cütlüyə 600 manat pul mükafatı verilir. Yarış iştirakçılardan cəldlik və əsəb sakitliyi tələb edir. Amma bu şovdan udan da, uduzan da əli boş getir. Ötən verilişimizdə hamı Aygünü, Aygün isə Həmidəni hədəf seçdi. Zeynəb, Aygün Həmidədən betər deyil, sadəcə Həmidə olduğu kimi də Aygün istədi ki, mənim kimi olsun, alınmadı. Heç kim kimi olmağa çalışmıram, nə də ki, mən sənin kimi deyiləm. Hər kəs məni yaxşı tanıyır. Mən elə insan deyiləm ki, durum, nə bilim, hə, mən əsəblərimi bəzən cilovlaya bilmirəm, düzdür bu, bunu qəbul eləyirəm. Çünki mənə elə söz deyilir ki, mən o sözə dözə bilmirəm. Mətbəxdə İsveçrə salatı hazırlandı. Səhhətinə görə verilişdə iştirak edə bilməyən Laləni isə Məcid əvəz etdi. Məcid müəllim, bugün Lalənin yerinə səs verirsən, onsuz da Lalə həmişə mənə aşağı qiymət verir. Fikirləş də gör, neçə verirsən mənə qiyməti, elə-elə ki, yaxşı olsun. Yanılmışam. Budur Tərənə xanımı yemək mənim fikrimcə. 5. Ağa 5. Çox sağ ol, çox sağ ol. Günün lideri isə... Aycun xanım, 13 xal toplamışsınız. Ülviyə xanım 16 xal, Elnarə xanım 11, Təbiyyət xanım 10, Tərənə xanım 8 və Qəndirə xanım 12 xal toplamış. Qabları yenə mən yuyacam, hə? Bəli, Tərənə xanım. Mən köməyəcəm. Lalə hansı səbəbdən verilişə gəlmədi? Narahatam, çox narahat. Sənsiz çox çətindir mənim üçün, Lalə. Hansı komandanın iştirakına xitam verildi? Gedin, danışıq qabiliyyətinizi öyrənin, düzəldin, ondan sonra bir də qayıdarsınız bizim yanımıza. Qonaqlıqda nələr baş verdi? Dəyanət, nə məsələdir? Dilara xanım. Əla, göz əyəqlarına xına da qoydular. Yarışmaçımız Lalənin səhhətində yaranan probleminə görə qonaqlığında şəxsən iştirak edə bilməməyinə biganə qala bilməzdi. Xahişini yerə salmayıb, BBC ilə təşkil edəcəyi məclisini gələn həftəyə keçirdi. Boşluqdan da istifadə edib, bir-birindən təravətli olan xanımlarımızı bir balaca da gözəlləşməyə yolladı. Dəyanət, eşitdik ki, saçlarını yeni stildə boyuyursan. Yaraşacaq ya yox, onu birazdan görəcəyik. Amma sayəndə pıçı-pıçı etməyə səbəblər artacaq. Xəbərin olsun, anana bax, gözündən, qaşından, gözəlliyindən o qədər arxeyindi ki, yalnız dırnaqlarını səliqəyə salmaqla kifayətlənir. Görək rəfiqən nə edir? Heç təəccüblənmədik. Ürəyindəkiləri tez kiməsə boşaltmaq üçün Aygün xanımın da lazer epilyasiyasını ləngidir. Mövzu da elə həmişəkidir. Necə qonaqlığı öz boynundan atmaq üçün yenə də variant gəldi ön dilinə desə. Qızı qaçdı da. Amma belə yaxşı oldu. Sən Allah, indi gedəcəkdi Lalə, yenə qoyacaqdı 20 artıq şirniyyatları, deyəcəkdi ki, almışam 60 manata, 70 manata, nə bilim 80 manata idi, endirimdədir 79 manata aldım. Hamısında bibisi oturub yiyəcəkdi,
Ad oladı ki, bizimki qonaq olur elə. Gördüyün qaçdı getdi, bura gəlməsə qismət olmadı. Elə bu hamısından yaxşı olar. Hə, bibisinə 90-lıq gəlib, məcbur dirəşib ki, mənim saçımı rəngdə qoyulsun. Dırnaqlarımı düzülsün, uqlatqada olunsun saçım. Olsa, bizə olunan şeylərin hamısını özünə istəyər. Deyir elə mənim, verin mənə, verin mənə. Onlar xeyirləri olmadığı yerə addım atmaz. Adama deyərlər ki, adama deyən lazım ki, belə qonaqlıqdan qaçırdınsa, niyə gedib cəmaatın qonaqlığında oturdun başda, löp-löp-löp-löp yeyirdi, hələ onun bunun boş qabında olan da imkanı olsa götürüb yeyərdi. Əsas da Təranə xala, gələnə gedənə lağ eləyirdi, keçmişdəkilə lağ eləyir, çox yeyir. Sən bəyəmaz yeyirsən, sən bəyəmaz yeyirsən, sən doyduzmaq üçün bir dənə maqazin sahibi olmaq lazım ki, ancaq doyarsan sən. Bibisi qarmını Lalədən də çox istəyir, Lalənin getmədiyi yerə də hər zaman gedir. Haqqında danışdığınız komandanın yanınızda olan üzvü də sağlığınıza qeybətsiz qalan deyil. Hələlik başı qarışıqdır. Usta saçlarının açıq rəngə boyadılmasını məsləhət görsə də, öz bildiyini etdi. Məsləhət yenə də sizindir. Ülviya xanım üzünə qulluq tərəfdarlarındandır. Bu arada gəlin yarışmaçımız da məkana təşrif buyurmuyor. Nə bilmək olar? Bəlkə o da Lalənin qonaqlığından imtina etdiyini düşünüb, inad edir. Həmidə ilə anası isə səssiz-səmirsiz, lakin deyərdik ki, hamıdan çox bəzənirlər. Amma saçlarına sadə fen çəkdirən Gənirə xanım, veriliş boyu ələ düşən fürsətlərdən ən çox yararlananın başqası olduğunu düşünür. Hələ bu azmış kimi. Fikir verirsən Elnariyə, hər kəsin işinə başını soxur ustaların. Gedir qızını yandı, diyanır, qızımın saçını belə elə gilən. Yox, burasını belə elə, elə bir müəllimə zatdır. Ustalara öyrədir. Hər şeydə söz saz edir. Sözdən söz çıxartmaq qoşdum, başa düşürsən. Hələ də mən hava zuyəndə, ağa yürüb arasadır. Ondan danışır, bundan danışır. Bir adamdan danışdı. Hamıda belə bir qatda aləmi bir-birinə görməmişdi elə bir. Tez qaçır, mankür elətdirdi. Elə, ay Təranə istifadə edir. Gedib ora girir, bura girir. Hamına nəzarət edir. Ana balalara baxır, gördün kimin balası belə necə qəşəng idi, monki qəşəngdir. Baxır, görür ki, Həmidəyə dayanıb diqqətlə baxır ki, saçını necə eləyirlər. Əmir verir, qızını əzizləyir. Bax, sən kimsən, gəlirsən ona buna əmir verirsən, göstəriş verirsən. Saçını tumarlayır, başını tumarlayır, atdan-atdan. Sözün altında nələr var? Qızı dörgədir. Qızı dörgədir, amma qız özündən çox bilmişdir. Qızını verir, qızım nə istəyirsən, refre eləsinlər sənin üçün. Harada, baxalı şey var, ondan yaxışır. Hə, deyək, işte, burada, bir şey sözün. Hə, bir şey sözün yaxşı demişim. Bir şey sözün tumarra kimi, tumar-tumar tumarlayır. Ay, bacı, yaxşılıq da keçmir buna. Burada da gedib qızını tumarlayır, verilişdə tumarlayır. Nə olub, camatın uşağı yoxdur bir yəm. Gülə-gülə söz elə deyir adama ki, adam yer məni cavab qaytar almanda. Deyil mənim qızım, qəşəyindir, gözəl. Mən işləyəndə, deyəndə nəsə də işə çıxdım. Gördüm, axı, ürəyəm tadım, dayanın altında durmaq lazım bu sözü. Valla, bu özünü nəsə yer, bilmirəm. Ay, qız laf elə deyir, görməmiş deyir, bu qız görməmiş. Biz anladıq, dedikodusuz mümkün deyil. Sadəcə bilin ki, qızınız Aygün də saçlarını kəstirdi, saç qıranlardan təmizlətdi və düzləşdirdi. Həmişə bəzək düzəkdə xanımlar, bu gözəlliyi yaradan əllərə isə xüsusi təşəkkürlər. Bravo! Mən hələ heç kimi oynamamışım. Bravo, səsin gəlir özün yoxsa. Oynayan bir oynardı, bax. Paşa, necəsən? Heyva gülüm. Əyləşək, əyləşək. Neyin ildin Paşa, bu ailəm dağıtdın burada.
Hə, biraz dekorda yeniləmək işləri olmalıydı, ona görə dedim, dağıdım bir dəfəli əziyyət çəkməsinlər. Paşa, bir özün deyilə görək, sən burada nə işləyirsən? Nə işləmirəm? Ay, sağ ol. Yəni, sualı düzgün qoyar. Mən tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, Paşa, gördüyünüz bu studiyada demək olar, hər işlə məşğuldur. Bəli. Burada hər kəsin əziyyətini çəkənlərdən biri də ən çox, deyək ki, yük Paşanın üzərinə düşür. Halal, sağ olsun. Halal, xoşunuz olsun əziyyətim. Paşa, təşəkkür edirik, sağ ol ki. Siz sağ olun, var olun. Sağ ol ki, gəldin demirəm, onsuz bütün günü buradasa. Təşəkkür edirik, Paşa. Çox sağ olun. Sağ ol, var ol. Görüşək inşallah, alqışlarla yola salırıq Paşanı. Baxıram ki, ay Allah, Zeynəb uşaqdır, ancaq özü elə gözə soxur ki, bir başqası nəsə eləsə, deyər, anəyə bunu eləyirsən ki. Ha, hətta elədir, Lalə. Keçən qonaqlı yer mənim yadımda elə qalır. Qocaqdılar səni. 17-18 yaşında uşaq oxşandı. Uşaq verilişdə qocaldı, hamısı taranamış. Sonra bir otağa da girəndə heç bunu görmədi. Bütün bunlar az sonra. Bazar Store-un dəstəyi ilə Qız Ana kimi reality şovsu reklamlardan sonra davam edəcək. Kəsin, ürək doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Qoşulmaq üçün ulduz 138 diyes 5 diyes yes yığın. Baxsın, bax nələr mümkündür. Qızınızın gələcəyi parlaqdır. Bəs onun ağ paltarlarını nə ilə yuyursunuz? Qənaət etmək üçün hər dəfə endirimdə olan yuyucu tozlardan istifadə edirəm. Qənaət edərkən qızınızın parlaq görünməyini unutmayın. Amma necə? Taydın köməyi ilə. Amma qar bəyazlığı əldə etmək üçün Taydın çox bahalı olduğunu düşünürdüm. Xeyr, Tayd fikirləşdiyindən daha ucuzdur. Bundan sonra ancaq Tayd istifadə edəcəm. Yakıbs üçü birində. Fasilə zamanı darıxırsanmı? 5 dəqiqəlik məzuniyyətə çıx. Yakıbs üçü birində ilə. Yakıbs üçü birində. İşlə o ki var, istirahət et, ürəyincə. Moni xalça yuma mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Temperatur dəyişiklikləri sənin dezodorantına meydan oxuyur. Garnier təqdim edir. Aktiv nəzarət termomüdafiə. Hopdurucu perlit mineralı ilə zəngin olan antiperspirant dəriyə nəfəs almağa imkan yaradır. Etibarlı müdafiə. Rütubət və xoşagəlməz qoxuya qarşı 45 dərəcədə testdən keçirilib. 72 saat effektiv müdafiə. Aktiv nəzarət termomüdafiə. Garnier-dən. Saçlarım zədələrdən daha güclüdür. Çünki yeni Pantene ağıllı Provi formulası ilə zəif nöqtələri tapır, saçlarımı son santimetrinə qədər gücləndirir. Güclü saçlar Pantene saçı. Can, tez ol. Can, sən ajanda özündə olmursan. Al bir Snickers-yə. Yaxşısan? Yaxşıyam. Acılıq gücgələrdə sən o sən deyilsən. Dayanma, Snickers-lə. Tünd şokoladlı yeni Snickers Dark'ın dadına baxın. Suallarınızı, problemlərinizi bizimlə bölüşün. Bu orqanlarda problemin nə demək olduğunu və burada ağrının şiddətini onu yaşayan daha yaxşı anlayır. Böyrəkdə, sidik yollarında, sidik kisəsində yaşanan problemlərin səbəbi nəyə bağlıdır? Böyrəkdə daş niyə yaranır? Və bu tipli problemlərin əlamətləri necədir, necə üzə çıxarılır və necə müalicə olunur? Eyni zamanda hansı hallarda uroloji problemlərdə cərrahiyyəyə ehtiyac var? Bunu da biləcəyik. Dərd varsa, deməli onun dərmanı da var. Həftə içi 6 gün, saat yarım. Bax, bütün bu dərdlərə dərman axtaracaq.
Hə, biraz heç olmasa paşa əhval ruhiyamızı qaldırdı, hə? Lalə indi ötən verilişdə dediyimiz kimi öz səhhəti ilə əlaqədar bir balaca problemlər var və inşallah əgər onsuz toxunulmazsınız, bu deməkdir ki, birinci gündən narahat olmayın, Lalə də öz yerində olacaq. Hə, buyur Zeynəb. Mən bir şey demək istəyirəm. Lalə bu həftə toxunulmaz deyir, bəlkə də ona görə belə rahat-rahat şey eləyir. Aha. Yəni evdə izləyir, bəlkə də bizi indi olduğu yerdən. Aha. Lalə adımı bura yəni öz tərəfimə saxlamışam. Yəni burada nə qədər qırışsal səni çox istəyirəm. Amma ki, Lalə elə bilmək ki, unutdum. Lalə bu həftəki qonaqlıq ona düşürdü. Ondan bəlkə də boyun qaçırmaq üçün yoxdur hal-hazırda burada. Lalə də gəlməyib, indi səhhətinə bağlı müalicəyə getdi. Baxıram ki, ay Allah, Zeynəb uşaqdır, ancaq özünü elə gözə soxur ki, bir başqası nəsə eləsə, deyər, anəyə, bu nə eləyirsən ki? Başlayıb Lalənin adını yaxasına yazır, gəh, nə bilim, stoluna baxır, özünü göy, ürəyə ağrıyır. Ay Zeynəb, imkanın olsa, buradakilərin hamısını göndərərsin, özünü oturarsın stolda. Yalandan deməyin ki, Lalə, sənin üçün ağlayıram, səni istəyirəm. İndi nə bilim, o sizin hələ bir fikri var. Amma ki, qonaqlıqda məncə onlar dostu daha sıxıcı olardı. Yenə gedəcəkdi 10 manata, 5 manata şirniyyət abi də deyirdi, 70 manatlıqdır. Adın deyil, yaxşı ki də yoxdur. Haa, hətta elədir Lalə. Keçən qonaqlığında yerim, mənim yadım nerə qalıb? Haa, buyur Tərənə xanım. Baxın, görün necə unudulmazdı Lalə. Hələ də şirniyyatın qiymətləri qallanıb. Qaşıq, kompot şirniyyat, üçü birində, unudulmaz. Hələ mənim qonaqlığına sizi böyük bir sürpriz gözləyir inşallah. Allah qoysa, qismət olsun. Haa, sürpriz var. Yəni, sırf Lalə aydı. Yəni, bu öz qonaq, birinci qonaqlığına aid bir sürpriz. Həə, sən də nəsə eləyəsən? Təbii ki. Yox, biz qonaqlıqdan, biz Lalə üçün deyir ki, qonaqlığına görə belə getdi. Lalə yox idisa da, mən verə bilərdim. Hə, Təranə xanım, bəlkə etiraf edəsiniz ki, bu qonaqlığın olmaması sizi sevindirib. Çünki heç bir xanım salondan imtina etməz. Sadəcə Lalə olanda daha maraqlı olur. Mən bir dənə qəşək ideya verə bilərəm sənə. Amma heç kim deməsin Lalə gələndə Laləyə. Bəli. Efirdən izləyərdə, ha? Efirdən. Demiyin, sonra özümə deyərdə. Hə, yaxşı. Taktikasını deyir, deyin, demiyin. Demiyin. Onun taktikasını deməcəm, onu da deməyin. Mən elə bir şey deyəcəm ki, onu eləyərsən, sizin qonaqlıqda. İnan ki, nə qədər ki bu şov gedəcək, o danışılacaq. Sadə bir şeydir. Çox sadə bir şeydir. İndi isə ümumi həftənin, yəni bugün, bu həftə neçə xal toplamışsınız toplam, onu elan eləmək istəyirəm. Qənirə xanım, 35 xal toplamışsınız. Yaşı qədər xal toplayıb. Elnarə xanım, 49 xal. O da yaşı qədər xal toplayıb. Tərənə xanım, maşallah, maşallah, 25 xal. Çıq qılın. Təbiət xanım, 30 xal. Acun xanım 43 xal, Ülviyyə xanım 42 xal. Bu demək ki, Elnarə xanım, siz 49 xalla toxunulmazsınız. Deməli, Tərənə xanım toxunulmazsınız, Elnarə xanım siz də toxunulmazsınız. Bu o deməkdir ki, Elnarə xanım və Tərənə xanımın adını heç kim yaza bilməz. Nə qaldı gördə? Deyənət onsuz da özünü böyük bir qadın kimi aparır. Alqışlayıram ustaları mən. Gəldilər xanımlar, elə bil ki, mən ölmüşəm. Sərfanızdan toxunulmaz oldu, bunu çəkək. Ay, Lalə, kimi yazım? Kimin sağını yazmalıyım? Sənsiz çox çətindir mən üçün, Lalə. Bütün bunlar az sonra. Deyənət, nə məsələdir? İlər xanım. Salona apardılar bizi, qonaqlıq olmadı təyə. Sağ olsunlar. Oranın işçiləri ayrı-ayrılıqda. Hansı salonu idi ora? Leyla. Leyla Studio. İndi yaxşı, Acun xanım, sizin fikrinizə dəyanətin saçı belə yaraşır-yaraşmır? Yaraşmağına yaraşır, amma onun yaşı azı olduğuna görə biraz yaşından artıq göstərir. Qocaqdılar səni. 17-18 yaşında uşaq oxşamdır. Uşaq verilişdə qocaldı, hamısı Tərənənin üzümü. Buyur Tərənə xanım. Baxın, mən də o elə, bax, yaxşıdır ki, Aygün xanım dedi onu. Mən də ona görə dedim ki, yəni, çox sarı düşübdür, biraz yaşlı göstərir onu. Amma heç narahat olmayın, heç Elnarə xanım, qızımızdan da dala qalmamışıq. Biz də qəşəyləşmişdik. Buyurun, Elnarə xanım. Özü aparsaydı, bəlkə Tərənə xanım, heç kəsə eləməzdi, pul çıxardı axı. Əlac olsa, ayaqlarına xına da qoydurardı. Bugün biz salona getdik, Tərana xanımı gördüm, həqiqətən sözün əsrin mənasında şoka düşdüm.
Təranə xanım əbi salona birinci dəfə gedib. Heç salon görməyib, salona heç vaxt getməyib. Onu ona qatır, bunu buna qatır, mənə bunu eləyin, mənə bunu eləyin. Mən heç kimə baxmayım, ancaq mənə baxın. Nə ol bay Təranə xanım, salona heç getməmisiniz? Buyur, gəlir əxan. Rəcid müəllim qardaş, qız elə onunla, onlar deyirik, yaşlı görünür, yaşlı görünmür, amma usta belə məhsət gördü, belə qarifutlar bunun saçını. Amma gözəl görünür, gözəl yaraşır. Dəyənət onsuz da özün böyük bir qadın kimi aparır, onsuz da gözün belə qaşını süzdürbiz danışmağı da var. Saç da tam ona düşdü, üstündə oturdu, tam əyə yerinə düşdü. Anasından da böyük görünür, sanki 17 yox, 40 yaşı var. Yaraşsa da, yaraşmasa da, siz artıq müzakirə etməyə vərdiş etmisiniz. Nə əcəb böyüdüb qlobal problemə çevirmədiniz? Alqışlayıram ustaları mən. İradə xanım başda olmaqla mənim saçım da çox gözəl düzəltdi. Hə, minnətdarıq. Hə, bir də mən otaqları baxırdım, Zeynəb baxırdım, görəb Zeynəbə nə eləyirlər. Sonra bir otağa da girəndə heç bunu görmədim. İnan bu uzanıb, üzünə də ağ qapaq. Ürəyim düşdü bir yandan. Bir də o deyirlər, Leylin mənə niyə demirsən, Leylin ölüb. O gün deyil. Buyurun, Elviyyə xanım. Mərk müəllim. O arada da. Mənə də orada xanımlara qulluq olunan kimi asov qulluq olundu. Ancaq gəldilər xanımlar, elə bil ki, mən ölmüşəm, ağladılar, elədilər. Təbiət xanım, Aygün xanım, bir də Elnarə xanım. Aha. Ay Ülviyyə xanım, heç gözəllik salonu görməmsən, heç üz maskası eləməmsən. Gelib uzandı ora, bir də içəri girdim, ay Allah, sən özünü saxla. Ağapaq bürünüb, sirsifət də ağapaq, elə bildim ruhla göz gəlmişəm. Görməmişim, gedib uzandı, ay Allah, hərəsi bir-birini. O, onun biri tez bazar saçını rəngləttirdi, obrusu başladı saçlarını rəngləməyə. Təranə xanım, ay tez eləyin, mənim rəngləyin saçımı, ay birinci mənə baxın. Mən gedər yerim var, gedən yerim vardı, salona gedirdim, buranı gözləyirdim. Bir də ki, orada biraz zərafət kimi ağla, baxıb Ülviyyəyə girdim göz zərafət olmaq üçün, şənlənmək üçün. Başladım ağlaşma qurdum. Ülviyyə də eləmə tənbəli. Deyəndə deyirlər ki, efirdən kənar nə olur, onlar kənarda qalsın. Ancaq gəlirlər, heç çatmamış birinci efirdən kənar nə olub, onlar danışırlar. Az qalırlar, evdə yatdıqlarını da gəlib bunu danışsınlar. Əlimdən tutdu, hansısa bilmirəm, baxa bilmədim. Üzüyüm yoxdur barmağımda, belə bu gün səhərdən. Səhərdən üzüyü axtarıram, tapa bilmirəm. Sən üzüyündür, onun üzüyüdür. Ülviyyə, mən dişlərə baxdım. Mən üzüyümü çıxartdılar barmağımdan. Mən niyə tərsdə çevirmişsə o üzüyü? Mən dişlərə baxdım, üzüyü tapmadım. Aygün xanım, siz niyə dilləndiniz? Bilmirsiniz ki, onlara da elə bircə hay lazımdır. İndi deyəcək ki, siz götürmüsünüz. Sözün düzünü zarafatla deyərlər deyiblər. Ülviyyə xanım da bir gün zarafatla güya ki, söz deyirdi. Üzüyü götürən Təbiət xanım, amma adını mənim anamın adını çəkir ad gəlməyə. Yəqin ki, Həmidədən qorxur ki, döyüb eləyər də. Həmidə öyrəşib bax adam döyməyə. Ülviyyə xanım da yəqin qorxdu, çəkindi, bugün mənim anamın adını dedi. Yaxşı ki, üzüyü qızıldan deyil. Deyirəm, həmişəki kimi Gənirə xanımla biz yanbaya oturmuşduq. Mən kraska, uklatqamı eləyirdim. Gənirə xanım uklatqa elətdirdi. Çox sağ olsunlar da, yəni. O kim öldü, kim dirildi, heç nə xəbərim olmadı. Üzləri o qədər qeybət qırdılar ki. Mənim qardaş, mən həmişə paltarlara cürə və cürə geyinirəm də gündə birini. Nəyim var, onu geyinirəm də, qoy hələ qutarayım. Hə. Sən hələ dillilik elə və qutarayım da qoy. Maşallah deyə. Buyurun. Hə, bunlar da nətərə cütlükdən xoşbəxtlikdən ikisi də qırmızı geyinmişdi. Qırmızı gelmişdi. Elə qırmızı da yaxşı da oldu da qırmızı düşürdü onları. Qırmızı. Olsun. Biz bir daha Leyla Studiyaya dərin təşəkkürümüzü bildiririk. Sağ olun, var olun ki, bizim xanımlarımız özləri dediyi kimi hərəsinə ayrı-ayrılıqda orada qulluq olunub. Bir daha minnətdarıq. Bir daha alqışlarımız gəlsin. Sağ olun. Təşəkkürlər. İndi isə əziz tamaşaçılar, biz bu həftənin yekun səs verməsinə başlayaq. İlk olaraq Elnarə xanım və Dəyanət. Buyurun gedin. Kimin adını ürəyiniz istəyir Təranə xanımdan başqa? Yazın, gəlin. Elə əsas Təranənin adını yazın. Səs verməmiz başladı, əziz tamaşaçılar. Təranə sizin sərfinizdən toxunulmaz oldu. Bunu keçək. Qalanlar. Hamısını, əzəli hamısından incimişəm bu günlərim. Ayrı-ayrılıqca. Həm də salonda gördün də, Təranə, Qənirə, Qeybət, qızı reklamlaya bilim, nə. Burada reklamlıq nə iş var ki, hər kəsiniz ayrı-ayrılıqca qulluq olundu, gözə çarpan sənsən, hamısı paxıllığından belə dedi. Fikrim nə var, onu yaz, sonra da sözünü deyərəm.
4 nəfər sizin şoudan uzaqlaşmanızı istədi. Bu qərarı, əziz tamaşaçılar, biz yox, elə bizim iştirakçılarımızın özləri verdilər ki, Qənirə xanım və Aygün bugün şoudan uzaqlaşsınlar. Çox gözəldir. Gülə-gülə gəlmişik, gülə-gülə də gedəcəyik. Gəlin zəhmət olmasa yanıma. Oyunun qayda qanunu belədir. Nə tər gülə-gülə buradan gəlmişik, gülə-gülə də buradan gedəcəyik. Bəli. Bəzən insanlar var ki, uduzmağı da bacarmırlar. Amma uduzmağı da bacarmaq lazımdır. Həmişə, düzdür, həmişə insan qalib gəlsə daha yaxşı olar, amma olur. Can sağlıq olsun. Əsas odur. Amma indi görək, iştirakçıların belə deməyinlə bərabər, indi görək bizi tamaşaçılar nə deyəcək. Bəli. Ancaq tamaşaçıların hamısının rəğbətini qazanan tamaşaçılar rəğbətini qazanmaq lazımdır da. Aygün, bəlkə qızlara nəsə sözün var, sənə də bir. Mən onu da bilirdim ki, 4 nəfər birləşib bizi uzaqlaşdırmaq istəyir. Mən bunu neçə vaxt deyirəm, qruplaşma var və yenə deyirəm, qruplaşma oldu və yenə də səs vermədə də qruplaşma elədilər və bizim əleyhimizə oldu. Canları sağ olsun, yaxşı elədilər, yazdılar. Bu bir oyun idi, hər kəs onu sınamalı idi. Çox sağ olsunlar. Mən Aygünlə bir vaxta gəldim şoya, amma mən hörmət qazandım. Mən iştirakçılar tərəfindən sevildim ki, qaldım, amma Aygün nə yazıb ki, getdi. Sevilmədi, hörmət qazanmadı, amma getdi. Şonun yaraşığı idi, gözləri götürmədi. Bax belə. Gəl, əzmə, gəl sənə. Səni xoş doğuram, sən onu da. Mən də aləm əvəzi. Gəl, aləm əvəzi öpürəm. Mütləq. Gölə-gölə də gedəcəm, mən onu demişəm. Əziz tamaşaçılar, mütləq qeyd eləməliyəm ki, Qənirə xanım və Aygün ola bilər şouda qalsınlar. Ola bilər şouda qalsınlar. Sadəcə olaraq bunu həm əziz tamaşaçılar sizin öhdənizə buraxırıq, həm də ki bizim bu şounun yaradıcı heyətinin də fikri var. Qənirə xanımın Aygünün şoudan gedib getməməsini biz üzümüzə gələn həftənin birinci günü bilərik. Sizə də təşəkkürümü bildirirəm. Çox sağ olun. Təşəkkürümü Allah bildirirəm. Allah razı olsun. Müəllim qardaş, balalara min butaq olsun. Çox sağ olun. Gülə-gülə gəlmişəm, gülə-gülə də gedirəm. Əyləşək, zəhmət olmasa, əyləşək yerinizdə, içəri getməyin. Belə əziz tamaşaçılar, bu günü bu qədər Qənirə xanım və Aygünün şouda qalıb-qalmayacağını üzümüzə gələn həftənin birinci günü bilərik. Hələlik. Zeynəbdən gələn hədə. Ki, mən sənin adımı yazsam gedə bilərsən, yazmadım. Başqa birini yazsam gedə bilməzsən. Xanımların gülüşünə səbəb olan görüntülər. Sabah şirpələk saxlayır, kusə saxlayır siz deyəsə. Lalənin liderli iddiası. Təzə iştirakçı gəlsə, xoşum gəlsə, aha, qalacaq. Qazana kimi reality show-sunu Bazar Store-un dəstəyi ilə izlədiniz.